İntensiv yağıntılar nəticəsində yaranmış güclü sel suları Xaçmazda körpünü uçurdu, avtomobil çaya düşdü, bir neçə nəfər xəsarət aldı. Şəhəri maşınlar da düşdü. Şəhərdə maşınlar da var. Qudyal çayı üzərində yerləşən körpünün uçması nəticəsində yaralanan 3 nəfər Xaçmaz Mərkəz Rayon Xəstəxanasına yerləşdirilib. Yaralıların 57 yaşlı Əlsafa Heybətov, 39 yaşlı Əfsun Qarayev, 24 yaşlı Elvin Səfərəliyev olduğu bildirilir. Körpünün uçması ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi də məlumat yayıb. Agentlikdən bildirilib ki, Qudyal çayı üzərində yerləşən və 1974-cü ildə inşa edilmiş bu avtomobil körpüsündə çökməyə səbəb selin güclü olmasıdır. Hadisədən dərhal sonra əraziyə agentliyin xüsusi texnikaları və canlı qüvvəsi cəlb olunub. Ərazidə əlavə təhlükəsizlik tədbirləri görülüb. Təbii fəlakət nəticəsində dəymiş ziyanın aradan qaldırılması istiqamətində işlər aparılır. Sürücülərin alternativ olaraq Xaçmaz rayonu Qımılqışlaq kənd ərazisindən istifadə olunması tövsiyə edilir.